Sosial layihə olan Obyektiv efirdədir. Bu dəfə bizim üçün sosial xidmətləri asandan da rahat etmək məqsədi ilə yaradılan bir qurumdan danışacağıq. Dost mərkəzləri onsuz da bir pəncərədən xidmət göstərməklə bizim işlərimizi asanlaşdırırdı. İndi isə həmin pəncərəyə yaxınlaşmağımıza da ehtiyac yoxdur. Çünki Dost Rəqəmsal İnnovasiyalar Mərkəzi var. Bu mərkəz Dost Agentliyinin Müşahidə Şurasının 2021-ci il 17 dekabr tarixli qərarı ilə vətəndaşlara elektron xidmətlər göstərilməsi məqsədi ilə yaradılıb. Elə yeri gəlmişkən, bu mərkəzin yaxınlarda bir illiyi tamam oldu. Elə verilişimizin mövzusunun da Dost Rəqəmsal İnnovasiyalar Mərkəzinin fəaliyyətinə həsr olunması təsadüf deyil. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi üzrə xidmətlərin elektronlaşma faizi 90-a çatdırılıb. Bu o deməkdir ki, vətəndaşlara göstərilən 175 xidmətdən 110-u elektronlaşdırılıb. Elektronlaşma sahəsində e-sosial az saytı xüsusi önəm daşıdı. Çünki bu sayt sosial reyestrdir və bizim bütün sosial məlumatlarımız burada toplaşıb. Bu xidmətlərin elektronlaşması vətəndaşlarımızın bir çox xidmətlərdən daha rahat istifadəsində şərait yaradacaq və artıq vətəndaşlarımız rahat formada heç bir yerə getmədən elektron xidmətlərimizdən istifadə edə biləcəklər. Bununla yanaşı bizim proaktiv xidmətlərimiz də var. Proaktiv xidmətlərimiz isə vətəndaşın müraciət etmədən xidmətlərdən istifadə etməsində şərait yaradır. Xidmətlərimizin müəyyən bir hissəsi artıq proaktiv formada həyata keçirilir. Digər xidmətlərin də daha sadə, daha əlçatan olması üçün proaktiv formaya keçid məqsədi ilə dövlət qurumları ilə müzakirələr aparılır. Bu xidmətlərin proaktiv formaya keçidi üçün tələb edilən məlumatların digər informasiya sistemlərində toplanması ilə bağlı işlərin həyata keçirilməsi, bu məsələnin sürətləndirilməsi ilə bağlı müzakirələr aparılır. Artıq ötən müddət ərzində qeyd etdiyiniz kimi bir çox xidmətlərimizdən vətəndaşlarımız aktual formada istifadə edirlər. Xidmətlərdən istifadə sayımız da bunun əyani göstəricisidir. Məsələn, qeyd edə bilərik ki, e-sosial internet portalımızdan 10 milyondan çox müraciət qeydiyyata alınıb. Yəni, burada bizim e-sosial internet portalına istifadə sayını göstərir 10 milyondan çox müraciət. Eləcə də elektron hökumət portalı üzərindən də xidmətlərimizdən istifadə sayı 10 milyonu ötür. Ümumilikdə xidmətlərimizdən istifadə üçün müraciət sayı 20 milyondan artıqdır. Nazirliyin fəaliyyət istiqamətindən bağlı bir çox arayışlar elektronlaşdırılıb, elektron formada əldə etmək olur. 2014-cü ildən iş yerinə dair arayış elektronlaşdırılmışdır. Yəni, bir çox insanlar artıq banklara müraciət zamanı, viza üçün müraciət zamanı, digər istifadəyə ehtiyac duyulan sahələrdə bu iş yerinə dair arayışdan istifadə edirdilər. 2019-cu ildən isə artıq Nazirliyin digər fəaliyyət istiqamətlərinə uyğun olaraq arayışların da elektronlaşması ilə bağlı işlər həyata keçirildi. Sosial az internet portalına daxil olduqda şəxs kabinetdə elektron arayışlar bölməsi var. Elektron arayışlarda daxil olduqda arayışın növünü seçməklə arayışı əldə etmək mümkündür. Burada müxtəlif istiqamətlər göstərilib, sənədin etibarlılıq tarixini göstərmək olar, hansı tarixə qədər arayış qüvvədə olacaq. Arayışda QR kod və barkod var, bunlar vasitəsilə də yoxlamanı həyata keçirmək mümkündür. Paralel olaraq, bildiyiniz kimi, ölkədə elektron hökumət informasiya sistemi fəaliyyət göstərir və elektron hökumət informasiya sistemi üzərindən məlumat mübadiləsi məqsədi ilə Asan Bridge həlli var və Asan Bridge üzərindən bir çox dövlət və özəl qurumların inteqrasiyaları həyata keçirilib. Burada informasiya sistemi üzərindən, Asan Bridge sistemi üzərindən il ərzində, bu il ərzində artıq 170 milyona yaxın bizim sistemimizə müraciətlər daxil olub. Ortalama götürsək, gün ərzində Nazirliyin digər qurumların informasiya sistemlərindən, Nazirliyin informasiya sisteminə 220 mindən çox müraciət daxil olur. Və sistem üzərindən cavablandırılır bu müraciətlər. Artıq bu da vətəndaşların təkcə Nazirliyə yox, eləcə də digər qurumlara müraciətləri zamanı Nazirliyə ilə bağlı məlumatları daha rahat formada əldə etmələrinə imkan yaradır. Əmək müqaviləniz, hesabınızdakı pensiya kapitalı, sığorta stajınız, sosial təminat hüquqlarınız və digər məlumatları rahat və bir pəncərədən əldə etmək istəyirsiniz? Elə isə 3w.e-sosial.az portalına müraciət edin. Elektron imzanız yoxdursa, istifadəçi adı, şifrə, adınızdakı mobil nömrə, e-mail və fin nömrənizi daxil etməklə qeydiyyatdan keçin. Şəxsi kabinetinizdə bağladığınız əmək müqavilələri, topladığınız pensiya kapitalı, sığorta stajı, əlillik, pensiya və müavinət, sosial yardım, reabilitasiya, mənzil və avtomobil növbəsi və sizə aid digər məlumatları öyrənə bilərsiniz. Onu da deyim ki, 30 elektron arayış xidməti vasitəsilə bu vaxta dək 500 mindən çox elektron arayış verilib. İş yerinə dair arayış, tibbi sosial ekspert komissiyası tərəfindən keçirilən müayinə haqqında arayış,
əlillik haqqında arayış, pensiya haqqında arayış, müavinət və təqaüd haqqında arayış. Millət vəkili Arzu Nağıyev də elektronlaşma sahəsindəki yeni yanaşmaları yüksək qiymətləndirərək bildirdi ki, vətəndaşlar üçün xidmətləri daha əl çatan etmək məqsədi ilə Milli Məclisdə də müəyyən müzakirələr aparılır. Əsas məsələ odur ki, hər bir vətəndaş məmnunluğunu təmin etmək lazımdır. Məlum məsələdir ki, Sosial Müdafiə Nazirliyinə müraciət eləyən əsas kontingent bu həssas təbəqədir. Yəni, müharibə veteranları, qazilərimiz, şəhid ailələri, yəni bu kontingent elədir ki, mütləq şəkildə bunların hər dəfə gəlib hansısa arayışı almağa, hansısa sənətlə bağlı müraciət üçün gəlməsi bu çətinlik törədən məsələdir. Bundan başqa, həm də yaş həddinə görə pensiya çıxanlar, elə insanlar var, ümumiyyətlə, hərəkət qabiliyyəti belə yoxdur. Onlar öz mənzillərindən də birbaşa bu sənətləri təqdim etmək imkanına malik ola bilərlər. Buna görə də düşünürəm ki, bu çox ciddi məsələdir. Həm də Milli Məclisin də son iclaslarında ümumiyyətlə bu proseslərin qanunləşməsi istiqamətində ciddi addımlar atılır. Hətta hansısa sənəd tələb olunanda onu müvafiq qurumdan almaq deyil, birbaşa nazirliyin müvafiq saytına daxil olmaq, resursdan götürmək mümkündür. Və digər istiqamətdə də bu məsələlərin həlli çox mühümdür. Yəni, əsas məsələ odur ki, bu məmnunluq təmin olunsun. Dost Rəqəmsal İnnovasiyalar Mərkəzinin 2025-ci ilə qədər olan strateji planı Nazirliyin ümumi strateji planı əsas götürülərək hazırlanıb. Bu strateji planda elektron xidmətlərlə yanaşı, IT infrastrukturunun dayanıqlığının artırılması ümumiyyətlə, informasiya təhlükəsizliyinin yüksək səviyyədə qorunması məsələsi də əhatə olunub. Dost Rəqəmsal İnnovasiyalar Mərkəzinin direktor müavini Fərhad Kərimov bu barədə danışıb. Bu strateji planı üzərində işləri hal-hazırda bizim mərkəzin təcrübəli və beynəlxalq sertifikatı mütəxəssisləri həyata keçirilir. Modelin və çevik idarə etməni təmin edilməsi ilə dövlət qurumlarının həyata keçirdiyi işlərin şəffaflığının və korrupsiya hallarının iş zamanı aradan qaldırılması, əhaliyə göstərilən xidmətlərin elektronlaşdırılması Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əsas prioritetlərindən biridir. Ötən dövr ərzində bu istiqamətdə əhəmiyyətli işlər görülmüşdür. Bununla belə əhaliyə göstərilən xidmətlərin optimallaşdırılmasında və şəffaflığın artırılmasında əmək, məşğulluq, sosial təminat, sosial müdafiə sahələri üzrə xidmətlərin tam şəkildə elektronlaşdırılması, informasiya sistemlərinin formalaşdırılması, informasiya texnologiyalarının tətbiqi ilə korrupsiya, sui-istifadə və sündürülməçilik hallarının qarşısının alınması istiqamətdə əlavə tədbirlər planı da bizim strateji planda öz əksini tapmışdır. Dost Rəqəmsal İnnovasiyalar Mərkəzi bu strateji plandan irəli gələn işləri həyata keçirdərək elektron xidmətlərin proaktiv təyinatında və mobil applikasiya xidmətlərinin sayının artırılmasında, əhaliyə göstərilən xidmətlərin proaktiv təmin edilməsində və mobil applikasiya xidmətlərinin sayının artırılmasında daha çox geniş əhaliyə tətbiq edilməsində və daha rahat əl çatan olması da əsas hədəflərimizdən biridir. Azərbaycan Respublikasının Prezidentinin hökumət buludunun yaradılması və bulud xidmətlərinin göstərilməsi barəsində 2019-cu il 3 iyun 718 nömrəli fərmanına əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ən böyük ilk qurumdur ki, tam olaraq hökumət bulduna keçid etmişdir. Keçid planına əsasən 2022-ci il sentyabr ayında bu keçid həyata keçməli idi. Lakin Dost Rəqəmsal İnnovasiyalar Mərkəzi bu keçid planını daha vaxtından əvvəl, yəni 2022-ci il mart ayında yekunlaşdırmışdır. Hal-hazırda Nazirliyin göstərdiyi bütün elektron xidmətlər tam olaraq Vahid Data Mərkəz üzərindən fəaliyyətini davam etdirir. Hökumət bulduna keçid etməklə biz stabil IT infrastrukturlar yanaşı, həm də dayanıqlı və təhlükəsiz mühit əldə etmişik. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında İctimai Şuranın sədri Elşad Məmmədovun fikrincə, dövlət qurumları arasında elektronlaşma, rəqəmsallaşma ilə bağlı aparılan işlərə görə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, eləcə də Nazirliyin tabeliyindəki müvafiq qurumlar ön plandadır.
Çünki son nəticədə biz həm faiz göstəricilərində bunu görürük, həm müvafiq tədqiqatlar nəticəsində əhalinin xidmətlərdən məmnunluq səviyyəsi baxımından, xidmətlərin çevikliyi, operativliyi baxımından bu açıq-aşkar görünür və ekspert cəmiyyəti bütövlükdə bunu müsbət dəyərləndirməkdədir. Nəzərə almaq lazımdır ki, bu tədbirlərin həyata keçirilməsi əməliyyatların bir tərəfdən çevikliyini, sürətlənməsini təmin edir. Digər tərəfdən isə şəffaflıq və mən ümumiyyətlə hesab edirəm ki, bu nazirliyin gördüyü işlər nöqteyi nəzərdən ön planda gedən prioritet istiqamət kimi və yaxşı mənada nazirliyin tətbiq etdiyi bu yanaşmaların nəticələri nöqteyi nəzərdən məhz şəffaflığı qeyd etmək lazımdır. Bu da olduqca önəmlidir. Çünki nazirliyin funksionalı əhalinin geniş qrupları ilə, geniş sosial qrupları ilə təmasdan xeyli dərəcədə ibarətdir və belə olan halda sözsüz ki, operativliyin, çevikliyin və eyni zamanda xüsusilə vurğulamaq istəyirəm ki, şəffaflığın təmin edilməsi olduqca mühümdür. Və bu nöqtəyə nəzərdən elektronlaşma ilə bağlı görülən işlər, o cümlədən 2022-ci il ərzində hesab edirəm ki, belə bir qabaqlayıcı və eyni zamanda dayanıqlı məzmundadır. Elektronlaşdırılmış 110 xidmətdən 46-sı proaktiv mexanizmlər əsasında həyata keçirilir. Təkcə bu ilin 11 ayında həmin elektron xidmətlərə 9,5 milyon müraciət qeyd alınıb. 219 min pensiya, müavinət, təqaüd, 17,5 min birdəfəlik ödəmə təyinatı, 195 min fərdi hesab açılması elektron sistem üzərindən proaktiv qaydada həyata keçirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xidmət göstərdiyi vətəndaşların çoxunun həssas təbəqədən olduğunu nəzərə alaraq, internetə çıxışı olmayan və ya bundan istifadə edə bilməyən şəxslər hansı addımı atmalıdır sualına mərkəzin direktoru daha ətraflı cavab verdi. Kənan Əkbərov daha sonra hansı xidmətlərin elektronlaşdırılmasına üstünlük verildiyi barədə də danışdı. Bizim hal-hazırda Bakı şəhəri və Abşeron yarımadası üzrə dost mərkəzlərimiz fəaliyyət göstərir. Dost mərkəzlərimizdə özünə xidmət masalarımız var. Burada bizim könüllülərimiz tərəfindən də həmin şəxslərə yardımlar göstərilir və müəyyən kompüter avadanlıqları ayrılıb ki, şəxslər orada rahatlıqla bizim elektron xidmətlərdən, digər informasiya sistemlərindən istifadə edə bilərlər. Bununla bağlı könüllülərimiz tərəfindən də müəyyən dəstək həyata keçirilir və eləcə də burada bir şey də qeyd etməliyik ki, yaşlı nəslin artıq bir çox hissəsi qeyd etmək olar ki, mobil telefonlardan aktiv istifadə edirlər və Azərbaycanda internetin əlçatanlığı da artıq hər yeri əhatə edir demək olar ki, bu sahədə də texnologiyaların yenilənməsi ilə bağlı Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri tərəfindən işlər aparılır. Biz də öz növbəmizdə bizim kontingent sayılan həssas əhali kütləsinin məlumatlandırılması ilə bağlı işlər aparılırıq. Bu il bir neçə regionda bununla bağlı təlimlərimiz, seminarlarımız aparılıb, webinarlarımız da olub bununla bağlı və artıq növbəti ildən artıq regional olaraq bütün regionlarda bununla bağlı təbliğat təşviqat kampaniyasının aparılması və bu şəxslərin bizim elektron xidmətlərlə bağlı məlumatlandırılmasıyla bağlı işlər həyata keçiriləcək. Daha çox müraciət olunan xidmətlərin elektronlaşmasına üstünlük verilir. Eləcə də bəzi məlumatlar var ki, bu məlumatlar bir çox informasiya sistemlərində istifadə olunur. Məsələn, burada qeyd etmək olar əmək müqaviləsi barədə məlumatlar. Bir çox sahədə xidmət almaq üçün əmək müqaviləsi məlumatlarına ehtiyac duyulur. Burada yəni sadə formada götürsək, iş yerinə dair arayışdan tutmuş müxtəlif təqaüdlərin alınmasında, müxtəlif məsələn ipoteka kreditlərinin alınmasında, kreditlərdə istifadə olunur. Bu məlumatlar daha çox müraciət edilən məlumatlar olduğu üçün ilk növbədə həmin xidmətlərin elektronlaşması ilə prosesi başlanılmışdı. İndi isə artıq digər yerdə qalan xidmətlərimiz, daha az müraciət olunan xidmətlərimizin də elektronlaşması ilə bağlı işlər həyata keçirilib. Əmək müqavilələrinin kağız üzərində deyil, elektron qaydada bağlanmasına, əmək münasibətləri zamanı kağız üzərində aparılan digər əməliyyatların rəqəmsal müstəviyə keçirilməsinə imkan yaradan əmək və məşğulluq. Şəhid ailələri və müharibə iştirakçılarının hüquqlarının təmin edilməsi sahəsində çevik məlumat mübadiləsinə imkan verən Zəfər alt sistemi də rəqəmsallaşma planının nəticələrindəndir. Onu da deyək ki, 1997-ci il avqustun 2-sinə dək hərbi xidmətdə olarkən aldığı xəsarət nəticəsində əlilliyi müəyyən edilmiş şəxslər və onlardan vəfat edənlərin vərəsələrinə bir dəfəlik ödəmələrin təyinatı elektron sistem üzərindən aparılır.
Dost Rəqəmsal İnnovasiyalar Mərkəzi hazırda da bu istiqamətdə fəaliyyəti davam etdirir. Yeni ildən etibarən isə vətəndaşları şad xəbər gözləyir. Yanvar ayından etibarən daha əlavə 40-dan çox xidmət elektronlaşdırılacaq. Bununla da xidmətlərin elektronlaşdırılması faizi artacaq, vətəndaşlar daha bir çox xidmətlərdən müəyyən ünvanlara getmədən yararlana biləcək. Texnologiya dövrünün tələbi budur, elə biz də bunu istəyirik. Bu dəfə Realın obyektivi ilə Dost Rəqəmsal İnnovasiyalar Mərkəzinin fəaliyyətinə qısa nəzər saldıq. Növbəti buraxılışlarda görüşərik. Hələlik.